Bütün müminlərin qəlbindəki cananıdır Qur'an. Bütün müminlərin qəlbindəki cananıdır Qur'an. Nüzuli həqqidir çün ümmətin dərmanıdır Qur'an. Nüzuli həqqidir çün ümmətin dərmanıdır Elə elmin əsil meydanıdır Qur'an. Allah vəhy eylədi hər bir kəlami Mustafa üçün. Dedi təfsir elə elmin əsil meydanıdır Qur'an. Günəşdir ki salıb nuri kəmalın cümlə yer üzrə. Zahan günzarının ənətri var reyhanıdır Qur'an. Güneşdir ki salıb nuri kemalın cümle yer üzre. Zahan günzarının ənətri var reyhanıdır Qur'an. Şənin cəhanı eylədi isbat İmam əz mülkünün həm hüccəti bürhanıdır Qur'an Neçə surə Əli Şənin cəhanı eylədi isbat İmam əz mülkünün həm hüccəti bürhanıdır Yetirdi əmrinə ki, bəşər üçün ola ibrət Bütün əhli cəhanın namusu vicdanıdır Qur'an Allahümme nəvvir qulubənə binuril وزين أخلاقنا بزينة القرآن